Hər vaxtınız xeyir olsun. Satışa yeni bir şəxsi tikili yaşayış həyət evi çıxıb. Yerləşmə yeri Sabunçu rayon Zabrat bir qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Marşrut evə yaxın məsafədən keçir. 118 B nömrəli marşrutdur. İstilik sistemi kombidir. Satış zamanı da qismən əşyalar evdə qalacaq. Sənədi bələdiyyə sənədidir. Daxil olaq evə. Və bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəx dəhlizin sonunda sağda hamam və sanitar qovşaq ikisi birlikdə və sol tərəfdə bir yataq otağı və girişdə dəhlizdən sol tərəfdə isə ikinci yataq otağı. Qiymət 90 min manat, sənədi bələdiyyə sənədidir. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir.